Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən imtahanlarda fiziki məhdudiyyətli şəxslərin rahat bir şəkildə imtahan verməsi üçün həmişə münbit şərait yaradılır. Burada ilk növbədə bina seçiminə xüsusi diqqət yetirilir. Pandus olan binalar seçilir. Bilirsiniz ki, burada müəyyən aşağı ətrafların işləməməsi ilə bağlı fiziki məhdudiyyətli şəxslər var və yaxud da ki, görmə məhdudiyyətli şəxslər var. Onların imtahan binasına yaxınlaşması, imtahan zalına qədərki olan yol rahat bir şəkildə əyləşdirilməsi. Bax, bunların hamısı mərkəz tərəfindən əvvəlcədən nəzərə alınır və xüsusi nəzarətçilər vasitəsilə onlara köməklik göstərilir. Bu imtahanlarda iştirak edən nəzarətçilər də əvvəlcədən təlimlərə cəlb olunurlar və onlar bilirlər ki, konkret hansı halla bağlı öz köməkliklərini imtahan iştirakçılarına göstərəcəklər. Görmə məhdudiyyətli şəxslər var. Burada müxtəlif hallar ola bilər. Burada xəstəliyin dərəcəsindən asılı olaraq müxtəlif köməklik göstərilir. Məsəl üçün, ola bilsin ki, həm sual kitabçasında olan sualların oxunması, eyni zamanda cavab vərəqinin, cavab kartının doldurulması nəzarətçi tərəfindən həyata keçirilir və yaxud da ki, bəzən həmin o şəxslər onlar özləri oxuya bilirlər, ancaq onların cavab vərəqlərinin, cavab kartlarının doldurulması nəzarətçi tərəfindən həyata keçirilir. Birinci qrup gözlənilirlər üçün bilirsiniz ki, imtahan vaxtı əlavə olaraq 1 saat artırılır. Surda köməkçilər də burada olur. Çünki eşitmə əngəlli şəxslər də bu imtahanlarda iştirak edə bilər və həmin o surda köməkçilər imtahan təlimatını oxumaq üçün, daha doğrusu onlar üçün nümayiş elətdirmək üçün biz bu köməkçiləri əvvəlcədən binaya dəvət edirik və onlar imtahan zamanı eşitmə əngəlli olan şəxslər üçün də lazımi köməklik göstərirlər. Ancaq mən fürsətdən istifadə edib bir məsələni növbəti imtahan iştirakçılarının diqqətinə də çatdırmaq istəyirəm ki, bunun üçün əvvəlcədən Dövlət İmtahan Mərkəzinə müraciət etmək lazımdır. Yəni, imtahandan heç olmasa bir 2 həftə qabaq onlar lazımi sənədləri Dövlət İmtahan Mərkəzinə təqdim edə bilərlər və yaxud da ki, Dövlət İmtahan Mərkəzinin elektron postu var, info@dim.gov.az postuna öz şəxsiyyəti təsdiq edən sənədi, eyni zamanda onların o fiziki məhdudiyyətləri ilə bağlı sənədləri göndərməlidirlər ki, mərkəz tərəfindən bütün bunlar nəzərə alınsın və onların imtahan günü lazımi bir şəraitdə imtahanda iştirak etməsi üçün xüsusi tədbirlər həyata keçirilsin.